Dövlət Turizm Agentliyə otellərə kütləvi yenil şənliklərinin keçirilməsi ilə bağlı xəbərdarlıq edib. Agentlik bildirir ki, kütləvi şənliklərin keçirilməsi qadağandır və belə faktlar aşkarlanacağı təqdirdə təşkilatçılar məsuliyyətə cəlb olunacaq. Son zamanlar sosial şəbəkələrdə və bir sıra saytlarda bəzi otellərin 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəyliyi Günü və Yeni İllə bağlı şənlik və konsert proqramları daxil edilən bayram paketləri təklif olunur. Dövlət turizm marketliyi olaraq Azərbaycan Respublikası Nazirlər Kabinetinin müvafiq qərarını rəhbər tutaraq bildiririk ki, otellərdə yuxarıda qeyd olunan bayramlarla əlaqədar kütləvi tədbir, şənlik və konsert proqramlarının təşkil edilməsi qadağandır. Ölkə vətəndaşlarının Bakıda və ya regionlarda yerləşən otellərdə keçirilən bayram tədbirlərində iştirakla bağlı hər hansı elan və dəvətlərə aldanmamaları, xüsusi karantin rejimi qaydalarına əməl etmələri zəruridir. Xüsusi karantin rejimi dövründə Bu növbə ufqlar aşkarlanacağı təqdirdə müvafiq dövlət qurumları tərəfindən qarşısalınacaq, təşkilatçılar və iştirakçılar qanunvericiyə uyğun olaraq məsuliyyətə cəlb olunacaqlar.